Nazirlər Kabineti ithal mallarını yerli istehsal malları ilə əvəz edəcək qida məhsullarının siyahısını təsdiq edib. RTV xəbər verir ki, bununla bağlı Başnazir Əli Əsədov yeni qərar imzalayıb. Qərara əsasən siyahıya süfrə zeytunu, eləcə də suxar və peçenyələr, konservləşdirilmiş təzə pirojnalar və şirniyyatlar, makaron, əriştə və digər un məmulatları, kakao, şokolad və şəkərli şirniyyat məmulatları daxildir. Siyahı qida məhsullarının xam malından istifadə edərək, həmin xam mal üzərində istehsal əməliyyatlarını həyata keçirməklə digər məhsulların istehsalını həyata keçirən vergi ödəyicilərinə şamil olunur. Həmçinin xam mal və ya hazır məhsulların hər hansı istehsal əməliyyatlarına məruz qoymadan bükülməsi, qablaşdırılması və ya etiketlənməsi vergi tutma məqsədləri üçün qida məhsullarının istehsalı hesab edilmir.